Əs-səlamu aleyküm və rəhmətullah və bərəkatuhu, möhtərəm müsəlmanlar və mizan yardım qrupunun cəmatı. Bugün ayın 6-sı, 4-cü ay 2024-cü il. Əlhəmdə fitrə zəkatlarımızı almışıq. Bugünə qədər olan fitrə zəkatı alınıb. İndi sabah da yenə alacaq Allahın izni ilə. İndi maşından boşaldırıq Allahın izni. Allah subhanət Allah sizə bərəkət versin. Əs-səlamu aleyküm və rəhmətullah. Əs-səlamu aleyküm və rəhmətullah və bərəkatuhu, möhtərəm müsəlmanlar və mizan yardım qrupunun cəmatı. 1100 nəfərin artıq fitrə zəkatı alınıb. Hal-hazırda maşına yüklənir Allahın izni ilə. Deməli, at bulağa göndəririk, haradasa 30 ay ehtiyaclı ailəyə. Amma paylanmayacaq. Yəni, orada bir məntəqəyə yığılacaq, bayram namazına bir gün qalmış, Allahın izni ilə paylanacaq. Sadəcə orada bir məntəqə var, qardaşımız var, onlarda yığılacaq ərzaqlar, bayram namazına bir gün qalmış, yəni vaxtında fitrə zəkatı çıxarılacaq və paylanacaq. Allah subhanət Allah müsəlmanların malına, mülkünə, əhlinə bərəkət versin. Əs-səlamu aleykum və rəhmətullah, bərəkət, möhtərəm müsəlmanlar və mizan yardım qrupunun cəmatı. Fitrə zəkatlarımızı artıq at bulağa, şəkiyə yola salmışıq. İndi də Qaraçıxur məscidinin ətrafına yolluyuruq Allahın izni ilə. Allah subhanət Allah müsəlmanların malına, mülkünə bərəkət versin. Paylamağa başlayırıq Allahın izni ilə. Allah bərəkət versin. Salamu aleykum və rəhmətullah. Salamu aleykum və rahmatullah bərəkatuhu, möhtərəm müsəlmanlar və mizan yardım qrupunun cəmatı. Bugün ayın 9-u, 4-cü ay 2024-cü il. Hal-hazırda fitrə zəkatları paylama davam edir. Allah subhanahu taala müsəlmanların malına, mülkünə bərəkət versin. Artıq 2500 nəfərin fitrə zəkatı çıxarılıb. Hələ də davam edir. Allah bərəkət versin. Allah razı olsun. Artıq stop qoyulub elanı, yəni göndərməyin, çünki kartı bloka qoymuşam ki, yəni çünki çatdıra bilmirik, bunu da yekunlaşdırsaq, artıq iftar vaxtı gəlib satacaq. Allah bərəkət versin, Allah razı olsun. Əs-səlamu aleykum və rəhmətullah. Əs-səlamu aleykum və rəhmətullah, dəyərli müsəlmanlar, Mizan Yardım Qrupunun cəmatı, Rəbbimizə həmd olsun. Mizan Yardım Qrupu tərəfindən Qaraçıxur məscidinin yanına fitrələrimiz alınıb gətirilib, əlhəmdülillah. Allah müsəlmanların əhlinə, malına bərəkət versin. Rəbbim sizdən bu salih əməlləri qəbul etsin, Rəbbim bizi bağışlanan qullarını etsin. Buradan inşallah kasıb müsəlmanlara bu ərzaqlar Allahın izni ilə, lütfi ilə faydalanılacaq. Allah sizə bərəkət versin. Əs-səlamu aleykum və rəhmətullahi və bərəkat. Əs-səlamu aleykum və rəhmətullahi, dəyərli müsəlmanlar, Mizan Yardım Qrupunun cəmatı, bayramımız mübarək olsun iki növbədə. Bugün bilirik ki, Ramazan bayramı günüdür və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, kiçiklərimizə rəhmət etməyən bizdən deyil. Biz də Mizan Yardım Qrupu adından belə gözəl, şirin hədiyyə paketləri almışıq və bizim kiçik, kasıb qardaşlarımızı Allaha həmd olsun ki, unutmamışıq, Rəbbim unutturmayıb. Onlara gətirib verəcəyik, təqdim edəcəyik. Allah sizdən bu salih əməllər.